Herkese salam. Bugün biz dersimizden dördüncü ünite geçirdik ve mevzumuz make'tir. Okay, here we go. Demeli, make, böyle diyelim, hazırlamak, düzeltmek, ərsəyə getirmek, ortalığa çıxartmak mənalarını verir. Ve keçmiş zamanda da made olarak kalır, made olarak yani işlenir. Make, made ve made. Make, burada make'in işlenme şekillerine biz bakacağız. Yani söz olarak hansı birleşmelerle, hansı ifadelerle birleştikdə hansı mənanı verə bilər. Əslində qalsa, yani make'in diğer ifadelerle, diğer sözlerle de həmçinin birleşerken farklı mənalar verdiğinde yani var, verməyi de var. Ancak biz bunları İlerleyen derslerimizde, yani intermediate, upper intermediate, advanced, müxtəlif diğer level'larda öğreneceğiz, geçeceğiz, hamısını bileceğiz inşallah. Sadece bu hazırda verilenler sadece elementary level, basic level, elementary level olduğuna göre biz bunlarla kifayetlenmeliyiz hele ki. Bunları yani daha yaxşı öğrenmeliyiz ki, diğerlerini, yenilerini kabul ettiği de beynimiz yani öğrensin. Esas o da baz olsun. Okay, the first sentence is, ilk cümlemiz, Dad is making some coffee. Dad is making some coffee. Make coffee, kofe hazırlamak. Bakın, bu ifadelerin, bu birleşmelerin her hansı birini do ile işletmirik. Yani make, do coffee, do dinner, do tea, do chocolate, do breakfast or lunch or dinner or supper. No, that doesn't work. Okay? Yani bunlar hamısı make'den işlenir. Çünkü bunlar hamısı hazırlanan bir şeydi. Ortalığa çıkarılan, ərsəyə gelinen bir şeydi. Yani hamısı bir məqsəd üçün hazırlanır bu. Yani Dad is making some coffee. Atam biraz kahve hazırlayır. Mom is making dinner. Anam nahar, günorta yemeği hazırlayır, akşam yemeği hazırlayır. I shall make some tea, hot chocolate. Make tea, çay hazırlamak. Make hot chocolate, isti şokolat hazırlamak. I make breakfast, lunch, dinner every day. Ben her gün seher yemeği, günorta ve akşam yemeğini hazırlarım. Okay, diyeceksiniz ki, məlum lunch neye göre günorta yemeği hesab olunur, dinner neye göre akşam yemeği. Aslında kalsa lunch günorta yemeği değil. Sadece belə deyim. Yani aslında kalsa 5 düğüm yani yemek yani var gün ərzində 5 düğüm. Səhər ya breakfast'dı, daha sonra lunch'dı. Yani bu səhər qəlyan altısıdır ve hal-hazırda hatta mən deyərdim ki səhər yeməyiyle qəlyan altını birləşdirib brunch da edənlər var. Yəni məsələn breakfast sırf saat 7, 9, 10 arası falan belə yeyilir. Lunch 11, 12 ya da 1 arası yeyilir. Ama bunu birləşdirib yedikdə 10-12 arası bu gedir brunch. Okay? Yəni həm breakfast, həm də lunch bu olur brunch. Daha sonra dinner gəlir. Yani bu konkret yani günorta yemeğiydi. Daha sonra snack gelir. Snack akşam gelen altısıdır. Meyve veya hatta kek, kurabiye falan bu şeylerle yani yola veririk. Ve daha sonra supper'dı. Supper ise şam yemeğiydi. Yani akşam yemeği saat 8-9'a kadardı. He's making a photocopy. Photocopy, make photocopy, serokopya. Yani hazırlamak, düzeltmek. Bakın, yani bu da hemçinin nedense nese kserokopya hazırlayır, yani ortaya çıkarır. She's making a film or she's making a video. O film çekir, ya da video çekir. Daha sonra in the making feel ile işlenmesi. Ümumiyyətcə biz hansısa bir şeyin bize nece bir təsir bağışladığını, bizi nece hissettirdiğimizi yani ifade ediriksə, bu zaman biz make'den sonra make'den istifade ederek biz make feel ile de diyebiliriz. Feelsiz de olabilir. Ama make'den sonra
Yani mütləq necə hissettirirsə bizə, mütləq onu işlədirik. Məsələn, məni yorur, məni maraqlandırır, daha sonra məni əsəbləşdirir, məni üzür, məni sevindirir. Bu ifadələr hamısı make-lə işlənir. Məsələn, going by train always makes me tired və yaxud da always makes me feel tired. Burada feel-in işlənməsi və yaxud da işlənməməsi hər hansı bir qrammatik və yaxud da məna, belə deyim, fərqindəliyi yaratmır. Məna eynidir. Və qrammatik baxımdan da, yəni, düz sayılır. Yəni, səhvlik yoxdur burada. Yəni, sadəcə feel işlədə bilərsiniz, ütlətməyə də bilərsiniz. Qatarla getmək məni yorur və yaxud da məni yorucu hiss elətdirir. Hərfi tərcüməsi təbii ki, hiss elətdirirdi, amma biz bunu deyəndə deyirik ki, məni yorur. Going by train always makes me tired və yaxud da makes me feel tired. Daha sonra my friend called me stupid. It made me angry. It made me feel angry. Yəni, feel-i işlədə də bilərsiniz, işlətməyə də bilərsiniz. Feel free, yəni. That's not, wrong. That film made me sad. Və yaxud da that film made me feel sad. O film məni üzdü, hədərə qərq etdi. And now we are going to learn the other expressions, digər ifadələri öyrənəcəyik hal-hazırda. Bu ifadələr ki, bunları qəti şəkildə do ilə işlətmirik. Bunlar sadəcə make-lə işlənir. For example, make a mistake. We do not say, absolutely we do not say, do a mistake. Okay? Yəni, səhv, belə deyim, bilə-bilə olunan bir şey deyil. Biz bilə-bilə hərəkət etmirik ki, səhv alınsın. Səhv, yəni özü-özlüyündən bir hərəkət edirik, o səhv və yaxud da düz alına bilər. You made right və yaxud da you made a mistake. Yəni, burada ümumiyyətlə to make a mistake səhv etmək deməkdir. Yəni, hər hansı bir hərəkət səhv olaraq ortaya çıxır, səhv alınır. Okay? Yəni, mistake-dən onda səhv etmək, bu gedir to make a mistake. Yəni, to do a mistake, no. Okay, I want to make an appointment with the doctor. To make an appointment, bu gedir görüş təyin etmək. To make an appointment with-lə işlənir, with someone, with the doctor, with the teacher, with boss. For example, you can say, I want to make an appointment with my boss, for example. Yəni, mən öz müdürümlə, rəisimlə görüş təyin etmək istəyirəm. Burada isə I want to make an appointment with the doctor. Mən həkimlə görüş təyin etmək istəyirəm. When I get up, I make my bed. Yəni yatağını yığmaq, to do one's bed yox, to make one's bed gedir. The children are making a noise. To make a noise, bu gedir səs salmaq. Uşaqlar səs salırlar. Yes, and they are making a mess in the living room. Make a mess, bu da gedir qarışıqlıq, darmadağınlıq yaratmaq. Burada deyir ki, bəli, və onlar qonaq otağını dağıdırlar. Yəni, I love your new dress. You made a good choice. Deməli, seçim etmək, bu gedir to make a choice, okay? Məsələn, burada deyir ki, sənin yeni paltarın mənim xoşuma gəlir, əla seçim etmişsən. You made a good choice. Biz dedik ki, making keçmişin made-di və burada da sən əla seçim etmişsən dedik de deyirik ki, you made a good choice. All right, so burada çalışmalarımız durur və keçirik 42. ünitimizə. Mövzumuz come, came, come. Təbii ki, come gəlmək deməkdir. Come və go-nun arasındakı fərq odur ki, biz əgər go deyiriksə, demək həmin şəxs, go deyəcəyimiz, yəni get buradan deyəcəyimiz şəxs is moving from here to there. All right? Yəni həmin o şəxs buradan oraya doğru hərəkət edir. Okay, he or she is moving. But whenever if we say come, gibi saçası desək ki, gəl, bizden aralıda olan birine, so that person is moving from there to here. All right? Yani hemen o şahs
oradan, yani dayandığı yerden bura hareket edir. Karet. Yani go deyir isə biz demək istəyirik ki get, yani move from here to there. Yani buradan ora hareket et. But whenever if we say come to someone, gel kiməsə deyiriksə ki gel, then that person is going to move from there to here, towards to us. Ya bize doğru hareket eder. Okay, come in and come out. Come in, o zaman işlədirik ki, bir kez çöldədir ve biz içerideyik. Onu içeri dəvət edirik. Ama come out, o zaman deyirik ki, biz çöldəyik ve içerideki şəxsi çölə dəvət edirik. Okay, got it? Belə deyək, we say come in when someone knocks at the door of a room. Yəni biz come in o zaman deyirik ki, qapıda kimsə qapını taqqıldadır ki, içəri gəlsin ya gəlməsin. Qapını açır, icazə alır və biz deyirik ki, yes, come in. Yəni gəl içəri. Amma biz içərdəki şəxsi çölə çağırırıqsa, yəni çıx bayra deyiriksə, o zaman come out deyirik. Okay? Then the person who knocked it comes into the room. All right, come out. Come out ise come in'in eksidir. Yani antonimidir. Come out hardansa, yani veya dediğim kimi, yani çöle çıkmaktır. Yani biz çöldeyik ve içeridekini çöle çağırırız. Mesela, a woman came out of the shop with two big bags. Yani kadın iki büyük çantayla mağazadan çöle çıktı. Biz kadının mağazadan çöle çıktığını deyiriksə, deyirik ki içeriden çöle çıktı. Demeli biz kadını çölde görürük ve hadiseni çölde tasvir ederek. Ama eğer biz mağazanın içindeyse o zaman çöle çıkan kadını come out of ne? Yok, went out of. Yani go'nun geçmişi went ile deyirik. Deyirəm ki, məsələn, a woman went out of the shop with two big bags. Yəni, qadın iki böyük çantayla mağazadan çölə getdi deyirik. Okay? Yəni, çölə çıxdı yox. Yəni, come out of, çölə çıxmaq. Go out of somewhere. Bu da gedir çölə getmək. Okay? Çölə getdi. Ya bayıra çıx, bayıra getdi. You put your money in and the ticket comes out of the machine. Yani sen pulunu içeri koyursan, yani ve bilet paradan çöle çıkar. Come back and come home. Come back geri kayıtmaktır. Come home eve kayıtmaktır. Come back means return to this place here. She went away for 3 days. She came back yesterday. Yani o 3 günlüğüne uzak bir yere gitmiştir ve o dünen geri kayıttı. Come back geri kayıtmak. Come home eve kayıtmak, eve dönmek. Come back is often used with from. Yani come back adeten from ile işlenir. Mesela they came back from Italy yesterday. Onlar dünen İtalya'dan geri kayıttılar. Yani biz come back'i işlettik de from ifadesi mutlak olmalıdır ki, yani hardansa geri kayıttılar. Come home is similar. Yeah, home is here for the person speaking. What time did you come home last night? Yani bu ne demek? Come home'u biz come back ümumiyyətlə general anlamda işlenir. Mesela diyorum ki qonşular falan yerden geri qayıtdılar dünənləri. Ama come home deyirəmsə, demek yani mən hazırda evimdəyəm və yanımda danışdığım, yani müraciət etdiyim kişiyə, adama bu sözü deyirəm. Deyirəm mesela, what time did you come home last night? Geçen gece eve ne vaxt qayıtdın? Yani o şəxs mənim yanımdadır, mən də evdəyəm. Və sual verirəm ki, yani bunu general anlamda soruşmuram, nə də demirəm. Və həmin şəxsə deyirəm ki, geçen gece eve saat neçədə qayıtdın? Oh, about 3 o'clock. Təxminən saat 3-də. What? That's much too late. Yani bu çox gecdir. Okay. Yani come home and come back'in fərqi buradadır. Və fikir verdinizsə, come home
from ile işlenmir. Çünkü come back geri qayıtmaqdır. General anlamda işlenir ve come home evə qayıtmaqdır. Biz adətən yani evə nə vaxt qayıtdın, evə nə vaxt qayıtdılar dedikdə bunu biz adətən yani həmin məkan daxilində, yani evdə özümüzün yanımızda olan şəxsdən əsasən soruşuruq. Yani general deyil. Other important uses of come. Come'ın digər vacib, önemli istifadə yani ifadeleri. What country do you come from? Come from'la işlenende yani hardansa gelmek, haralısa olmak. Yani where are you from? Sen haralısan. Veya da where do you come from? Yani hardan gelmişsen, haralısan. Mesela I'm from Poland. Buna biz bu cürde cevap verebiliriz. Eğer bizden yani farkı yoksa soruşulsa what country do you come from? Biz buna I'm from Azerbaijan or I come from Azerbaijan diyerek de yani cevap verebiliriz. Mesela burada I'm from Poland veya da I come from Poland veya da I'm Polish. Okay? Yani farkı yoktu. Ben Polşalıyım. Ben Polşadan gelmişim. Bunlardan her üçünden biri what country do you come from'un cevabı olabilir yani. We are going clubbing tonight. Biz bu akşam kluba gidiyoruz. Do you want to come alone? Come alone. Come alone birlikte gitmek demektir. Mesela tutaq ki siz bir yere gidersiniz ve dostunuzu davet edersiniz ki do you want to come along? Yani do you want come with me or come with us? Okay? Yani bizimle gelmek istiyorsan mı? Come and see me sometime. Come and see someone. Yani əslində qalsa biz bunu ümumi belə işlədəndə go and see someone. Bu gedir kiməsə baş çəkmək. Amma siz kiməsə deyirsinizsə ki, gəl bir mənə baş çək, bir məni gör, bir məni yad elə demək istəyirsinizsə, onda onu go-la deyil, come-la işlədəcəksiniz. See me one day. Bir gün bir gəl bir məni gör, bir mənə bir baş çək. Come and see me one day, ya da sometime, haçansa, nə vaxtsa. Amma bir deyəndə ki, məsələn, tutaq ki, get bir nənənə baş çək, get bir xalana, nə bilim, anana, atana baş çək deyiriksə, go and see your, for example, father sometime or someday, haçansa, or go and see your grandma someday. Açansa, okay? Ya bu demektir ki, git bir nənənə açansa bir baş çək, bir yad elə mənasında. Alright, so, our today's lesson is end. Bəli, bugünkü dərsimiz artıq bitmişdir. 41 və 42-ci unitlər. Növbəti bölməmiz, baxaq, okay, TK aiddir. Növbəti dərsimizdə görüşənə dək, hələlik.